Deyirlər ki, əlləri soyuq olan insanların ürəkləri əksinə isti olur. Heç də təsadüfi olmayaraq soyuq əllər, isti ürəklər adlandırılan xeyriyyə yarmarkası bu ildə insanları sevindirməyə davam edəcək. Ənənə halını alan yarmarka sərt qışın gəlişini bayram etmək üçün vacib hadisədir. Layihə bu il şəhərimizin sakinlərinin və qonaqlarının görüşünə dekabrın 1-də gələcək və 2018-ci ilin yanvarın 15-nə dək davam edəcək. Kiçikdən böyüyə dək hər kəsin səbirsizliklə gözlədiyi xeyriyyə yarmarkasına hazırlıqlar yekunlaşmaq üzrədir. Bu ilki tədbir miqyasına və çoxsaylı sürprizlərinə görə əvvəlkilərdən daha fərqli və yadda qalan olacaq. Burada hər kəs öz əzizləri, yaxınları üçün yeni il hədiyələri ala biləcəklər. Artıq 5-ci dəfədir keçirilən yarmarkaya qonaq olanlar suvenirlər, kitablar, geyimlər əldə edə, kiçik rahat kafelərdə ətirli qəhvə, isti çay içə, təzə şirniyyatdan və milli yeməklərdən dada biləcəklər. Toplanan vəsait ənənəyə uyğun olaraq xeyriyyə məqsədi ilə istifadə ediləcək. Müalicə və əməliyyata ehtiyacı olan uşaqlara, eləcə də az təminatlı ailələrə yardım göstəriləcək. Şəhər sakinləri yarmarkanın başlayacağı günü səbirsizliklə gözləyirlər. Valideynlərlə bura gələcəm və imkansız bir şey alar zaman imkansız insanlara kömək eləmiş oluram. Buna görə də çox sevinirəm. Hər il gəlirəm, ən çox da konsertə maraq salırıq, konsertə gəlirik, özüm rəqqəsəm və konsertə gəlib baxma. Bir də oyunlardır, cürbəcür oyunlar olur. Satışa müxtəlif şirkətlərin məhsulları ilə yanaşı, ötən il olduğu kimi internat məktəblərinin yetirmələrinin hazırladığı məmulatlar da çıxarılacaq. Yarmarka günlərində keçiriləcək əyləncəli proqramlarda Şaxta Baba və Qar Qızı, habelə sevimli nağıl qəhrəmanlarını da görmək mümkün olacaq. Xeyli Əziz, Cavid Qədirov, CBC.